Salam, dəyərli izləyicilər, hər birinizi salamlayıram. Mən Həsənov Şəmsəddin Qəzənfəroğlu. Hazırda Bakı şəhəri Suraxanı rayonu, Yeni Günəşli qəsəbəsi 258 sayılı körpələrin evinin zirzəmisində məskunlaşmış Laçı rayonuna məcbur köçkünəm. Hüseyin adım var, onlardan ikisi hazırda vətəni xidmətindədirlər. Birisi az yaşlı körpə qız evladıdır. Yaşadığımız zirzəminin ağırlığı barəsində, şəraitsizliyi barəsində aidiyyəti üzərə Azərbaycan Respublikası Dövlət Qasqın və Məcburi Köçkünlərin İşləri üzərə Dövlət Komitəsinin sədri Rövşən Rızayevə və onun mavili Eldar Zeynalova, Laçın rayonunun deputatı Mahir Abbasadəyə dəfələrlə məlumat verməyimizə baxmayaraq bizə heç bir köməkdarlıq göstərilməyib. Mən demirəm ki, mənə ev hədiyyə eləsinlər. Laçına qayıdana kimi, Laçına gedənə kimi. Müvəqqəti də olsa mənim ailəmi çətin şəraitdən başqa bir şəraitə köçməyimizə köməkdarlıq göstərmələrini xahiş eləmişəm. Buna baxmayaraq, evin bu yaşadığımız zirzəminin bu ağırlığına baxmayaraq, mənim bir belə tələblərimə baxmayaraq heç bir halda bizə köməkdarlıq göstərilməyib. Evi sürünən həşəratlar, həmin ev demək olarsa zirzəmini sürünən həşəratlar, ilan, hətta ilan belə orada çıxmışdı. Bunun haqqında şəkillərin videolarında hörmətli Rövşən Rızayevə, onun mavini Eldar Zeynalova, Mahir müəllim Abbasadəyə göstərmişik. Baxıb, laqeyd bir canəlik yenə öz yerində qalıbdır. Axırıncı dəfə də evi bit birə gənə bastığına görə evin əşyaların, yenə bilirsəm ev deyirəm, amma ev deyil, zirzəmidir. O zirzəmdə o üstündə yatdığımız əşyaları yandırmaq məcburiyyətində qalmışıq. Hazırda mənim gedəcəyim, ailəmin gedəcəyi bir ünvan olmadığına görə biz o vəziyyətdə yenə həmin ünvandayıq. Bir araşdırsınlar, mən çox xahiş edirəm, araşdırsınlar, əgər mənim adımda ya ailəmə mənsub nə isə bir dənə başqa yerdə evimiz varsa, mən çıxım Azərbaycan xalqının qarşısında Rövşən Rızayevdən, Mahir Abbasadədən, Eldar Zeynalovdan üzr istəyim. Amma bunu Allah götürməz. Mənim iki dənə evladım hazırda hərbi xidmətdədir. Vətənin keşiyindədir. Bunu Allah götürməz. Axı, mən orada əsgər böyütmüşəm. Orada vətənə xidmət eləyəcək oğullar böyütmüşəm. Fəhlə adama, fəhləliyimlə, zülümlə, zillətlə. Bunu Allah götürməz. Çox xahiş edirəm. Mənim səsimə səs verin. Səsimi cənab prezident səs versin. Bunu yayınlayın, bəlkə cənab prezidentə çata. Belə məmurlara görə, belə insanları, nətər deyim, dövlətdən, millətdən, millətçilikdən məcburən soyudan məmurlara görə çox xahiş edirəm. Cənab prezident özü bir əncam, bir tədbir görsün. Belə olmaz, vallahi belə olmaz. Bunu Allah götürməz. Mənim evlatlarım bu saat çətin şəraitdədir, ailəm çətin şəraitdədir. Çox xahiş edirəm. Bunu yayımlayın, cənab prezidentə çatsın, səsimizə səs versin.